Ve bu saatten itibaren, bu dakikadan itibaren artık Türkiye arazisinde 17 günlük kapanma tedbirine başlanılır. 17 gün ərzində, yəni 29 aprel Türkiye vaxtıyla saat 19:00-dan 17 may səhər saat 05:00-a qədər küçəyə çıxma qadağası elan edilir. Bundan başqa restoran, kafe və bu kimi ictimai obyektlərin belə deyək ki, bir çox sahələrdə fəaliyyət dayandırılır. Yalnız müəyyən sahələr evlərə xidmət göstərə biləcəklər. Onu da deyim ki, artıq 3 gündür Türkiyədə turizm şəhərlərinə kütləvi axın müşahidə edilir. Görüntülər var, həmin görüntüləri izləyək. Çox şəhərdə, demək olar ki, bugün İstanbulda ümumiyyətlə bütünlükdə yollarda bir tıxac müşahidə edildi. Çox böyük tıxaclar var idi. Səhər saat 7-dən ta ki bu dəqiqələrə qədər tıxaclar müşahidə edilir. Xüsusən də İstanbul çıxışında, Bodrum girişində, Ankara çıxışında, Antalya girişində səhər saatlarından ta bu dəqiqələrə qədər çəkən tıxaclar var ki, yol asayiş keşikçiləri də həmin bu tıxacların aradan qaldırılmasına çalışır. Onu da vurğulayım ki, 17 günlük bu qapanmaya səbəb Türkiyədə koronavirusa yoluxma sayının sürətlə artmasıydı. Hətta o yerə gəldi, çatdı ki, gündəlik yoluxma sayı bu virusla 65 milə yaxınlaşırdı. Ona görə də Türkiyə təxminən 13 aprel tarixində qismi qapanmaya keçdi və bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan açıqlama etdi və bildirdi ki, əgər qismən qapanma öz nəticəsini verməsə, o zaman Türkiyə tam qapanma rejiminə keçəcək ki, bu zamanda məqsəd nədir? Tam qapanmadan sonra Türkiyədə gündəlik yoluxma sayı ən azı 5000-dən aşağı düşməlidir ki, Türkiyənin turizm bölgələri digər Avropa ölkələrindən gələn turistləri qəbul edə bilsinlər. Dediyim kimi, səhər saatlarından İstanbul çıxışında, Ankara çıxışında çox böyük tıxaclar müşahidə edildi ki, hazırda da davam edir. Məndən arxada gördüyünüz bu yol təxminən bir neçə dəqiqə bundan öncəyə qədər çox böyük bir tıxaca şahidlik edirdik yolun üzərində dayanarkən ki, hazırda yollarda müəyyən rahatlama var. Operativ qərargah ötən gündə toplandı. Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qocanın başçılığı ilə və onların da qəbul etdiyi müəyyən qərarlar var. Yerli peyvəndin hazırlanması prosesində və digər ölkələrdən peyvəndlərin alınması istiqamətində təbii ki, bu istiqaməti də artıq dünən Fəxrəddin Qocanın Qoca bir açıqlama etdi, dedi ki, Türkiyə Rusiya istehsalı olan Sputnik V peyvəndinin alınması, eləcə də bu peyvəndin Türkiyədə istehsal edilməsi ilə bağlı Rusiya ilə bir razılaşma əldə edib və may ayının sonlarından etibarən artıq Türkiyə ərazisinə Sputnik V peyvəndinin gətirilməsinə başlanılacaq. Türkiyə indiyə qədər Çin istehsalı olan və Almaniya istehsalı olan peyvəndlərdən istifadə edirdi. Bu arada peyvəndləmədə bu 17 günlük qapanma dönəmində sürətləndiriləcək. Onlar peyvənd olunacaq şəxslər yalnız randevu şəklində, yəni ki, öncədən danışılmış və vaxt alınmış şəkildə xəstəxanalara gedə biləcəklər. Bu arada ümumi qapanma zamanı nələr olar, nələr olmaz, bu istiqamətdə də artıq Türkiyənin Daxili İşlər Nazirliyi məlumatı yayıb. Yalnız insanlar yaxınlıqdakı marketlərə gedə biləcəklər. Yəni, belə deyək, oturduğunuz ərazidə, qeydiyyatda olduğunuz ərazidəki 1 kilometrlik uzaqlıqda olan marketlərə gedə biləcək və həmin marketdən alış-veriş eləyə biləcəksiniz. Uzaq məsafələrə getməyə icazə yoxdur. Şəhərlər arası çıxışa icazə yoxdur. Yalnız xüsusi icazəsi olan şəxslər bu icazədən muaf qalacaqlar. Yəni, bu icazə verilməmə sistemi onlara tətbiq edilməyəcək. Bundan başqa mağazalar şəbəkəsi, belə deyək, bazar günü çalışmayacaq, həftə içi isə yalnız müəyyən edilmiş vaxt ərzində çalışa biləcəklər. 17 günlük qapanma və bu qapanmanın sonunda isə Türkiyə koronavirusla mübarizədə çox qətiyyətli addım ata biləcəyini bir daha göstərdi ki, əgər
bu kapanmada nəticə verməzsə, artıq bundan sonraki prosesi məhz 17 may tarixində toplanacaq, operativ qərargah qəbul edəcək. Real TV-nin Türkiyə bürosu İstanbuldan xəbər verirdi.